Salam, bugün olan xəbərlərlə tanış olun. Cəbhədə gərgin vəziyyət davam edir. Ermənistan silahlı bölmələri dünən və bu gecə Tovuz rayonu Əlibəyli kəndində yerləşən mövqelərimizi atəşə tutublar. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Bakı növbəti mötəbər tədbirə ev sahibliyi edib. Dünyanın 60-dan çox ölkəsinin 500-ə yaxın yüksək vəzifəli məmuru Heydər Əliyev mərkəzində keçirilən 4-cü beynəlxalq humanitar forumunda bir araya gəlib. Forumu ölkə başçısı İlham Əliyev açıb. Ölkə başçısı Azərbaycanın son 10 il ərzində qazandığı uğurlarından əldə etdiyi nailiyyətlərdən danışıb. Həmçinin Dağlı Qarabağ münaqişəsini regionda ölkənin inkişafına mane olan amil kimi dəyərləndirib. Forumda iştirak edən Rusiya Federasiya Şurasının rəhbəri Valentina Matviyenko forum iştirakçılarına Vladimir Putinin müraciətini oxuyub. O, Bakıda keçirilən bu tədbirin Davos forumu qədər önəmli olduğunu bildirib. Beynəlxalq forum bu gündə davam edəcək. Amerika Birləşmiş Ştatları Vyetnama silah satışına qarşı tətbiq olunan qadağanı nisbətən yüngülləşdirib. Birləşmiş Ştatların Dövlət Departamentinin mətbuat katibi Jim Psaki bu barədə açıqlama verib. Açıqlamaya görə Amerika hökuməti belə bir addım Vyetnamın Cənub Çin dənizində öz təhlükəsizliyini təmin etməsi üçün rəsmi Hanoya dəstək olmağa çalışır. Bu məqsədlə Birləşmiş Ştatların Dövlət katibi John Kerry bir qədər əvvəl Vyetnamlı həmkarı Pham Binh Minh ilə görüşüb. Ekspertlər embargonun aradan qaldırılmasını keçmişdə bir-birinə düşmən olan iki ölkə arasında münasibətlərin yaxşılığa doğru inkişafı kimi şərh ediblər. Psaki bununla belə Vyetnamda hələ də insan haqlarının müdafiəsinə dair bəzi problemlərin hələ də qaldığını əlavə edib. Türkiyənin məşhur komediya ustalarından biri Cem Yılmaz yeni filminin təqdimatının keçiriləcəyi Adana'ya yollanmaq üçün özəl təyyarə kirayələyib. Filmin çəkiliş qrupu və aktyorları ilə birlikdə İstanbuldakı havalimanına gedən Cem Yılmaz təyyarəyə minib. Az sonra isə onunla təyyarənin baş pilotu arasında dava düşüb. Cem Yılmaz pilotu yumruqlayıb, dalaşanları zorla ayırıblar. Təyyarəni tərk edən Cem Yılmaz Adana'ya başqa relslə yollanıb. Hava haqqında olan məlumatla tanış olun. Qurban bayramı günləri Azərbaycanda qeyri-sabit yağışlı hava şəraiti üstünlüyü təşkil edəcək. Oktyabrın 4-dən 7-sinə kimi Azərbaycan ərazisində əsasən buludlu hava şəraitinin və yağmurlu olacağı proqnozlaşdırılır. Bakı və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlüyü təşkil edəcək. Səhər saatlarında bəzi yerlərdə çiskinli olacağı, axşama doğru isə yağış yağacağı gözlənilir. Bakıda və Abşeron yarımadasında havanın temperaturu gecə 12-14, gündüz 17-22 dərəcə isti təşkil edəcək. Azərbaycanın bəzi bölgələrində sabah yağış yağacağı əsasən Lənkəran-Astara zonasında intensivləşəcəyi gözlənilir.